Salam, hörmətli kanal izləyicilərimiz, bu gün mən Masazır qəsəbəsində Bazar Store, Tam Store yaxın bir ərazidə, Zeynal Market yaxın bir ərazidə, mərkəz yol yaxın bir ərazidə şəxsi tikili evimizdə mən sizi tanış edəcəm. Evimiz 49.500 manata qismən əşya satılır. Onu da xatırladım sizə. Evimizin sənədləri qaydasındadır. Birbaşa notarial qadağalıq satılıdır, qoşadaşdır. Buradan da görə bilərsiniz. Bax, buradan pəncərə rüşvətlərlə təchiz olunub. Hal-hazırda evimizin qonaq otağındayıq. Evimiz iki otaqdan ibarətdir. Kondisionerdir, İran pesinə kimi qoyulub. Evimizin giriş qapısı burada mövcuddur. Sanitar qoşağı və burada isə yataq otağımızdır. Yataq otağı ilə də mən sizi tanış edim. Pəncərəsinin qarşısını kəsən bir maneə yoxdur. Düz evdə əşya biraz çoxdur. Biraz balaca görsənə bilər, amma mətbəxi də yetərincə genişdir. Burada gördüyünüz mətbəx mebelindən sabah burada da stol, stol qurbaxasından nahar edə bilərsiniz. Pəncərəsi yəni birbaşa öz həyətinə açılır. Elə bahalı mətbəx mebeli, yəni ucuz mətbəx mebellər deyil. Sənəddə isə göz qabağında da yaşayış məntəqələrinin torpaqları hörmətli kanal izləyicilərimiz eskiz layihəsinə kimi hazır vəziyyətdədir. Burada isə mən sizə evimizin koridor sistemidir. Yəni gördüm koridor sistemi yetərincə genişdir. Bir, iki dənə otaqda sağda evimizin mətbəxidir. Və bura isə evimizin sanitar qoşağıdır. Həyət yan sahəsi də genişdir yetərincə. Bax, belə bir sanitar qoşağı burada mövcuddur. İndi isə həyət yan sahəsindən mən tanışdım. Kürsüdə gördüm 1, 2, 3, 4, 5 daş kürsüdədir. Həyət yan sahəsinin darabasıdır. Birbaşa yola baxır. Qaz, su, işıq, kanal hamısı qaydasındadır. Yəni geniş həyət yan sahəsi mövcuddur hörmətli kanal izləyicilərimiz. İnşallah ev olmayan insanlar Allah Taala belə gözəl evlər qismət etsin. Yerləşmə yeri bir daha xatırladım ki, Masazırda Zeynal Market, Tam Store, Bazar Store çox yaxın bir ərazidə. Mərkəzi yoldan məsafəsi 300-350 metr maksimum məsafədə yerləşir. İnşallah ev olmayan insanlara Allah Taala belə gözəl evlər qismət etsin.